Ürəyindən keçən ifanı deyil, əslində əvvəlcədən planlaşdırıb və hazırlaşdığı muğamı ifa edəcək. Məhəbbət Səfərov, bir daha xoş gördük. Xoş gördük, axşamınız xeyir olsun. Mən də dəyərli müsbitlər heyətini salamlayıram və bütün Azərbaycan xalqının bu Novruz bayramı münasibətilə səmimi qəlbdən təbrik edirəm. Oxuyacağım muğam isə Mirzə Hüseyin Seyigah olacaq. Uğurlar sizə, buyurun səhnəyə. Canımın zan
شهرم باغ در نشینمدن تازه سیر شهدیم در که سندیر بار درمان اونسان چطما Çatma gel kaşlarını aşığa rehmeyle bir an Çektim dek ki senin dinir Var derman ol sen Saralan çöhreme bak Saralan çöhreme bak, dertli sinemden tozu sil Çehdiğim der ki senin deyir, bari derman ol sen Ne kadar o dolu bodlar vuracaksan canıma Ne kadar o dolu bodlar vuracaksan canıma Ey bir saat meclisime Sümbül Reyhan ol sen Şakilin Kakilin ay çətirin, müşkü saçır züflərin Bir qulundur bu nizami Ey bir qulundur bu nizami Ona sultan ol sən Aman aman, aman aydın dibin Baxdın maral kimi Dinmədin lal kimi Baxdın maral kimi Dinmədin lal kimi Nə tez uçub getdin Körpə qartal kimi Ay gözəl Nə tez uçub getdin Körpə qartal kimi Ay gözəl Süzmə gəl qəlbin, baxışla mənim Küsmüsən əyyar, baxışla mənim Sevənlər arasında söv olar Günahkar ya dünyada göz olar Sevir səni ürək, insafa gəl görək, ay gözəl Sevir səni ürək, insafa gəl görək, ay Aylar tez ötüşür, sasıma dən düşür Aylar tez ötüşür, sasıma dən düşür Bilmirsən ah tellər, ay qız nədən düşür, ay gözəm Bilmirsən ah tellər, ay qız nədən düşür, ay Sure.
Və onun ifasına dəyərli müsiflər heyət üzvlərinin təqdim etdiyi ballar ümumilikdə 80 bal təşkil etdi. Sizi təbrik edirik. Gözləmə otağına yola